Səhər durdum Arəstənin, bacımızın. Allah ruhu şad eləsin, Allah övladlarını xoşbəxt eləsin. Səhər gördüm ananın şikayətin sosial şəbəkədə. Çox pis oldum, and olsun Allaha. Çox pis oldum və utandım. Həqiqətən deyim ki, xəcalət çəkdim. Mən utandım ki, mən dünənlərim ananı ziyarət edə bilməm ki, amma məni qınamayın. Mən dünən rayondaydım, şəhid illərindəydim. Gecə gəlmişəm saat 11-də. Gəldim səhər. Arəstəni ziyarət edib yenidən rayona gedirəm, tədbirə gedirəm, şəhid tədbirə gedirəm. Mən təkəm, sonra mənə qınırız ki, Şamil niyə getmədi, niyə gedib ziyarət eləmədiniz? Yəni, mən təkəm də məni qınamaya ehtiyac yoxdur, başqa adamlar da var. O qınaq obyektinə çevirənlər, qınayan insanlar elə boş-boş yazmaqdansa, nə olar, gedin şəhidin ailəsini, övladlarını ziyarət edin. Mən qadın zalında, idman zalında, Arəstə badının iki dənə şəkili böyüdüb vurmuşam, ta şəhid olandan sonra. Digər şeylər demək ehtiyac yoxdur. Yəni, məni qınamayın. Mən anadan üzr istəyirəm burdan, ailəsindən, anasından, övladlarından, ailəsindən ki, mən dünən gəlib sizi ziyarət edə bilməmişəm. Valla dünən də şəhid idim, tədbirindəydim. Gecə gəlmişəm, yenidən səhər durmuşam, gəldim ziyarət edib, yenidən gedirəm başqa şəhidlərimin ilinə.